Aktrisa Meltem Miraoğlu haqqında çıxan özündən 48 yaş böyük biri ilə evlənmək xəbərinə sərt reaksiya verib. Big Az xəbər verir ki, o yalan xəbərlərlə bağlı rəsmi qurumlara müraciət edəcəm. Boşanmaq xəbərləri doğru deyil. Əslində haqqında çıxan heç bir xəbər düzgün deyil. Vaxtı gələndə hər şeyi danışacağım. Pulsuz ingilis dili kurslarına gedirəm. İndi öyrənməyə başlamışam. Təklif gəlsə iş üçün Türkiyəyə dönə bilərəm. Lakin hələ ki bunu düşünmürəm, deyə bildirib. Qeyd edək ki, 32 yaşlı sənətçinin 80 yaşlı Patrick adlı şəxs və ailə qurduğu, daha sonra boşanması barədə xəbərlər yayılıb.